arxaik sözlər. Sözün köhnəlməsi, arxaiklaşması, onun dildən ya tamam çıxması, ya da işləkliyini itirməsi, bədii əsərdə istifadə olunmaması demək deyildir. Sadəcə köhnələn sözlər, ifadə və tərkiblər dilin aktiv fondundan pasiv fonduna keçir. Onun canlı danışıqda da və bədii dildə işləkliyi azalır. Üslubu funksiyası məhdudlaşır. Dilin leksik vahidlərinin arxaikləşməsi, dildən çıxması tədrici, mürəkkəb proses kimi baş verir. Dövrün ictimai, siyasi, tarixi, mədəni, sosial, mənəvi tələblərini ödəyə bilməyəndə söz adını, məzmununu, əlamətin ifadə etdiyi əşyalarla bərabər arxaikləşir, ifadəliliyini, fikri hər tərəflə aça bilmə imkanını itirir. Xalq dilindən götürülən daha elastik ifadə və tərkiblərlə əvəz olunur. Köhnələn, müəyyən dövrlərdə sambalını itirən sözlərə, xüsusən lirik şiirlər və hekayələrdə məzmunu cari həyatdan alınan əsərlərdə ehtiyac duyulmur. Tarixi hadisələr təsvir olunanda həmin dövrün məişətinə meyil, davranış, əlaqə və vərdişinə münasibət bildiriləndə yazıcı zamanın səciyyəsini, tarixi milli koloriti saxlamaq, göstərmək istəyəndə arxaik sözlərdən istifadə edir. Dildə bəzən həm milli sözlər, həm də alınmalar köhnəlir. Bəzən də arxaik leksik vahidlər fəallaşır, işlək xasiyyət alır. Fəallaşmayan, əhəmiyyətini saxlaya bilməyən sözlərin müəyyən hissəsi isə müxtəlif üsluplarda, daha çox bədii üslubda yazıların sürətlərin nitqində yaşayır. Buna görə də klasik ədəbiyyatın dili müasir ədəbiyyatın dilinə bənzəmir. Əsərlərdə işlənən bədii sözlər, ibarə və tərkiblər indi çətin və anlaşılmaz görünür və dövrün tələblərini ödəmir. Bu amil nəzərə alınmalı, klasik ədəbiyyatın dilinə tarixilik prinsipi ilə yanaşılmalı, qiymət verilməlidir.